Azərbaycanda bugün koronavirus infeksiyasına 3712 yeni yoluxma faktı qeydə alınıb. 1359 nəfər sağalıb, 35 nəfər vəfat edib. Fransanın dövlət katibi Jean-Baptiste Le Monde Yerevana 2 günü işgüzar səfər edəcək. Bu barədə Fransanın Ermənistandakı səfirliyindən bildirilib. Səfər noyabrın 27-si və 28-i sürəcək. Dövlət katibinin özü ilə Fransadan Ermənistana humanitar yardım da gətiriləcəyi bildirilib. Jambat Slemonun Ermənistanın Səhiyyə Nazirliyi və iki xəstəxanaya baş çəkəcəyi də gözlənilir. Dövlət katibi həmçinin Ermənistan rəhbərliyi ilə də görüşlər keçirəcək. Əfqanistanda xidmət edərkən 39 mülki şəxsi öldürən 13 Avstraliyalı hərbiçi vəzifəsindən kənarlaşdırılıb. Bu barədə Avstraliya Müdafiə Qüvvələrinin Baş Müfəttişliyinin 4 il ərzində apardığı istintaqın yekunlarına dair hesabatda qeyd olunub. Türkiyənin məşhur futbol məşqçisi Yılmaz Vural növbəti dəfə koronavirusa yoluxub. 67 yaşlı mütəxəssis xəstəxanaya yerləşdirilib. Hazırda onun müalicəsi reanimasiyada davam etdirilir. Yılmaz Vural'ın koronavirus testi iyul ayında da müsbət çıxmışdı.